Bugün 44 günlük vətən müharibəsi zamanı Zəngilan rayonunun Ağbənd qəsəbəsinin işğaldan azad edilməsindən bir il keçir. Vətən müharibəsində əks hücum əməliyyatlarının 26-cı günü Ağbənd qəsəbəsinin azad olunması ilə Azərbaycanın İranla 132 kilometrlik sərhəd ərazisi işğalçılardan tamamilə təmizlənib. Həmin gün Azərbaycan ordusu daha 20 yaşayış məntəqəsinə Füzuli rayonunun Mollavəli, Yuxarı Rəfədinli, Aşağı Rəfədinli, Cəbrayıl rayonunun Sirik, Şıxlar, Məsəlibəyli, Dərzili, Zəngilan rayonunun Kollu Qışlaq, Malatkeşin, Zəngilan, Genlik, Vəliqulubəyli, Qaradərə, Çöpədərə, Tatar, Tiri, Əmirxanlı, Qarqulu, Bartaz və Dələyli kəndlərini də işğaldan azad edib. Ağbənd qəsəbəsi 44 günlük müharibənin sonrakı gedişində mühüm rol oynayıb. Ermənistan ordusu Azərbaycan Silahlı Qüvvələrinin bir neçə istiqamətdən zərbələrinə tab gətirməyərək əraziləri boşaltmaq, sərhədlərinə doğru geri çəkilmək məcburiyyətində qalıb.